AXCP sədri Əli Kərimlinin oğlu Türk El Kərimli iki dostu Coşkun Salahzadə və Ülvi Nuriyev ilə birgə həbs olunub. Daxili İşlər Nazirliyinin açıqlamasına görə bu gənclər sentyabrın 22-sində axşam saatlarında prezidentliyə namizədlərin plakatlarını cırarkən saxlanıb. Polis onları intizama çağırsa da az içkili olan gənclər polisin qanuni tələblərinə əməl etməyiblər. Nəsimi rayon məhkəməsinin çıxardığı qərara görə Coşkun Salahzadə 30 gün, Türk El Kərimli 25 gün, Ülvi Nuriyev 20 gün müddətinə həbs edilib. Türk El Kərimli Londonda, Bristol Universitetində təhsil alır. Sentyabrın 24-də Londona geri qayıtmalı idi. Ülvi Nuriyev də London məzunudur. Coşkun Salahzadə AXCP üzvüdür. Həbs olunan gənclərin dostu Daşqın Sadıqlı onların plakat cırmasına inanmır. Deyir ki, məhkəmədə gənclər özləri də bu işin quramı olduğunu deyiblər. İnanmıram ki, onlar bu hərəkətlərə yol vermiş olalar. Hakimiyyət öz belə deyim, dar düşüncəsi baxımından onlar haqqında bu qərarı veriblər. Siyasi sifarişdən başqa üç gəncin həbsi başqa bir sifariş, siyasi sifarişdən başqa bir şey deyil. Həm xaricdə təhsil baxımından nəzərə alsaq, həm belə deyim, nəzərə alsaq ki, Türkiyə Kərimli hər addımına diqqət eləyən bir gəncdir. İnanmıram ki, o kimsə orada plakatını cırsın, hansısa bir artıq əski hərəkətə yol versin. Daxili İşlər Nazirliyi bu məsələnin siyasiləşdirilməsinə qarşıdır. Saxlananların kimliklərinin yalnız polis şöbəsində məlum olduğu bildirilsə də, AXCP sədri Əli Kərimli oğlu Türkel də daxil bu üç gəncin 22 sentyabr mitinginə və AXCP-nin bu prosesə fəal qatıldığına görə tutulduğunu düşünür. Seçkilərdə indiki prezident İlham Əliyev dəstəkləyən Gülsel Səfərova gənclərin həbsinə müxalifətin siyasi don geyindirməsinə təəccüblənmir. Vardır ki, demokratik çağırışlar deyib də xaotik və dağınıq fəaliyyətləri müşahidə edirik. Biz gəncik, biz aktiv təbəqəyik. Bununla hər kəs razılaşır. Amma bu demək deyil ki, hər hansı bir siyasi təbliğatda plakatları cırmaq, plakatları namizədlərin fərq etməz iqtidar yönümlü, müxalifət yönümlü namizədlərin küçədə olan plakatlarını cırılır və hər hansı bir qanunverici orqan, misal üçün polisin müdaxiləsi olduqda buna bir siyasi çalar verilir. Dünyanın hər bir yerində bu belədir. Yəni, əgər müxalifət qruplaşmalarından ola bilək, müxalifətin hər hansı bir gənci plakatı cırırsa və polis ona müdaxilə edirsə, dünyanın hər bir yerində buna bir siyasi don geyindirilir. Bugün Azərbaycanda da siyasi mənada bu cür həyata keçirilən mənfi hallarla mən qarşılaşdım. Hazırda 7 üzvü həbsdə olan Nida təşkilatının üzvü Turqut Qəmbərlinin fikrincə, daha 3 gəncin həbsi seçki öncəsi təbliğat təşviqatın zəiflədilməsinə hesablanıb və müxalifətdən qisas məqsədi güdür. Yəqin plan buydu ki, Türkiyə Kərimini həbsə atıb seçkiyə qədər, hətta heç seçkidən sonra buraxmaq və onu girov kimi saxlamaqdır. Ancaq yəni məncə bu tipli metodlardan hakimiyyət Azərbaycanda bu dəqiqə müxalifətin və cismin məncə demokratik qüvvələrin həyata keçirdiyi seçki kampaniyasını zəiflədə bilməyəcək, qarşısını ala bilməyəcək və bu tipli seçki öncəsi repressiyalarla bizim fəaliyyətimizi səngidə bilməyəcəklər. Yerli hüquq müdafiə təşkilatları gənclərin həbsini siyasi sifariş sayır və bildirirlər ki, əks halda onlar sadəcə cərimə olunub sərbəst buraxılardılar.